prezident İlham Əliyev Cəbrayıl rayonunun Karxulu kəndinin təməl qoyma mərasimində iştirak etdi. Dövlətimizin başçısına məlumat verildi ki, Cəbrayıl rayonunun inzibati ərazisinə daxil olan Karxulu kəndi şimaldan Əhmədbəyli, Horadiz, Mincivan, Ağbənd avtomobil yolu ilə, cənub və cənub-şərqdən isə Horadiz-Ağbənd dəmir yolu xətti ilə əhatə olunub. 2040-cı ilədə kəndin layihələndirilən ərazi sahəsi 312,98 hektar təşkil edir və bu müddət ərzində kənddə 4428 sakin üçün 940 fərdi yaşayış evləri və bir neçə mərtəbəli bloklaşdırılmış yaşayış evləri tikiləcək. Kəndin ərazisində inzibati bina, klub icma mərkəzi, ailə sağlamlıq mərkəzi, idman sağlamlıq mərkəzi, ticarət və məişət xidməti binası, kiçik sahibkarlıq obyektlərinin layihələndirilməsi də nəzərdə tutulur. Bundan əlavə 2 tam orta məktəb və 4 uşaq bağçasının tikintisi planlaşdırılır. Birinci mərhələdə layihələndirilən ərazinin sayısı isə 125 hektardır və burada 691 sakin üçün 145 fərdi yaşayış evlərinin inşası nəzərdə tutulur.